Prezident İlham Əliyevin hücum diplomatiyası və bu istiqamətdə irəli sürdüyü yol xəritəsi digər məsələlərdə olduğu kimi vətən müharibəsində də qələbənin qazanılmasında əsas amillərdən biri oldu. Bu, Azərbaycanın həm hərbi qələbəsi, həm də prezidentin uğurlu siyasəti nəticəsində əldə olunan diplomatik qələbə kimi tarixə düşdü. Məhz xarici siyasət bu istiqamətdə qurulan təməlin nəticəsində biz Kəlbəcər, Laçın kimi keçilməz qalaları, eyni zamanda böyük istehkamlara malik olan çox bahalı istehkamlar yerləşdirilmiş, cəbhə xətləri formalaşdırılmış Ağdamı biz bir güllə atmadan azad etdik. Bu, məhz cənab prezidentin istər dünya diplomatiyası tarixində, istər hərb tarixində yeni mərhələ aşmasının göstəricisidir. Azərbaycanın diplomatiya sahəsində qazandığı uğurun təməlində Prezident İlham Əliyevin şəxsi nüfuzu və ikitərəfli əməkdaşlıq platformalarında yaratdığı güclü siyasi əlaqələr durur. COVID-19 pandemiya başlayandan sonra Azərbaycan Prezidenti beynəlxalq səyləri ilk dəfə birləşdirən şəxsiyyət kimi tarixə düşdü. İlk dəfə türk dilli ölkələrin müvafiq samitinin keçirilməsi, daha sonra Qoşulmama Hərəkatı Təşkilatının bu formatda, video konferans formatda səylərin birləşdirilməsi və ən nəhayət dekabrın əvvəllərində BMT səviyyəsində və dünyanın 130-dan artıq dövlətinin dəstəyi ilə belə bir səylərin birləşdirilməsi, Azərbaycanın donor kimi çıxış etməsi, ayrı-ayrı dövlətlərdə ciddi yardımlarda bulunması COVID-19-la mübarizədə Azərbaycanın nüfuzuna beynəlxalq şəkildə öz nüfuzunun artırılmasına kömək etdi və təsadüfi deyil ki, Dağlıq Qarabağ münaqişəsinin hələ alovlandığı dövrdə, vətən müharibəsi dövründə, bu müddət ərzində bilirsiniz, ayrı-ayrı dövlətlər BMT Təhlükəsizlik Şurasının müvafiq qətnamələrinin qüvvəsinin sual altına alınması üçün cəhətlərdə bulunmuşlar və Azərbaycanın məhz iki tərəfli qurduğu əlaqələri, cənab prezidentin şəxsi nüfuzu nəticəsində heç bizim xüsusi belə deyək, müraciətimiz olmadan həmin dövlətlər Azərbaycanın müdafiəsinə qalxdı. Və Tovuz döyüşlərindən sonra kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına Ermənistanın müraciət etməsinə baxmayaraq, hətta həmin təşkilatın üzvlərinin bir çoxu Azərbaycana açıq dəstək nümayiş etdirdi. Bu, məhz cənab İlham Əliyevin fəaliyyətinin nəticələridir. Prezident İlham Əliyev Azərbaycan xalqının bütün istək və arzularını həyata keçirən, siyasətinin mərkəzində Azərbaycan vətəndaşı dayanan, xalqının maraqlarını ən ali məqsəd kimi görən və bütün qüvvəsini bu istiqamətdə səfərbər edən liderdir. Məhz bu səbəbdən xalq onu birmənalı şəkildə dəstəkləyir və ona etimad göstərir.